Hər kəsə salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. Müğənni Nüşabə Musayeva Gülbəni Ərcənlə birlikdə Türkiyədə toyda iştirak edib. Bu toyda onun qızı Elnarə də olub. Gülbəni Ərcən Nüşabə Musayevanın mahnısının sədaları altında Azərbaycan rəqsi edib. Həmin görüntülər sosial şəbəkədə paylaşılıb, biz də sizlərə təqdim edirik. Siz də kanalımıza dəstək üçün kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və like etməyi, eyni zamanda videomuzu paylaşmağı, şərh yazmağı unutmayın. Azerbaycan'dan geldim. Ben de şarkıcıyım. Gerçekten mi? Sen de söyle diye gitme. Siz? Ben anne. Hangi anne? Gelinin annesi. Evet doğru. Siz... aile dostumuz ama Azerbaycan'da da şarkıcı. Söylemeden bırakmayalım değil mi arkadaşlar? Damadın annesi geldi. Ne söyleyeceğim? Endi bulaq başıma, yarım çıxdı daşıma. Endi bulaq başıma, yarım çıxdı daşıma. Teşekkür ederim.